Editing bölməsinin clear əmrindən baxacağıq. Clear əmri hər hansı bir xanamda olan formatı, kontenti, kommenti, hyperlink və ümumiyyətlə hər bir şeyi təmizləmək üçündür. Baxın. Biz demişdik ki, xanaya komment əlavə eləməyin ən iç dərslərdən qısa yol nədir? Shift F2 və ya da Shift Fn F2. Və bir komment əlavə elədim. Tutaq ki, bir Excel yazaq. Yaxınlaşdırdım. Bu xananın üzərinə gəlib klikləməyəcəyəm ki, həmin kommenti yazacaq. Bu xananın kontentini dəyişmədən minirəm. Formatını dəyişdim. Clear bölməsindən Clear All desəm, xanamın daxilində bütün hər şey, kontent də, format da, hyperlink də, komment də silinmiş oldu. Control Z geri qayıtdım. Clear minusun daxilində clear format desəm yazı olduğu kimi qalacaq, format silinəcək. Gördünüz? Format silindi, yazı olduğu kimi qaldı. Baxın, əgər mən bunu tarix tipli bir məlumatın üzərində eləsəm, clear format. Görünə baş verəcək. Burada tarix tipli bir məlumat, tarix formatında olduğuna görə həmin formatı gördü, çıxardı generala. Yəni biz demişdik, number formatda general nədir? Ümumi format. Standartda bütün Excel xanaları general formatda olur. Aha, tarixdə deyil, format burda generaldır. Deməli, tarixli məlumatlarda general formata qaytarır. Sonra var burada nə? Clear an alt başlığında Clear content var. Gəl control Z ilə geri qaydaq. Hı? Mən istəyirəm ki, yalnız content-i silim. Content dedik nədir? Xananın daxilində olan yazı. Ağar Clear content desəm, hə? gördünüz, format comment olduğu kimi qaldı, amma content silindi. Bunun qısa yolu Delete düyməsi var. Həmin o düymədə. Delete yalnız kontent silinir. Var burada sonra Clear comment. Ki, clear comment deməklə baxın, qırmızı indikator var burada. Bu nədir? Comment bildirir. Clear comment deməklə həmin kommenti siləcəm. Bunu demişdik necə eləyə bilərik? Xatırlatma ilə sağ düymə, delete comment deməklə və yaxud da Excel-in review menyusundan burada comment bölməsində delete deməklə də həyata keçirə bilərdik. Və burada sonuncu bir seçimimiz var. Clear hyperlink, hyperlink ə, gələcək dərslərdə keçəcək. Insert minus-undan biz kanallara linklər verəcəyik. Sadəcə bura bir general link verək. Belə eləyək. Hələ ki bu linki verirəm. Siz ə, məsələnin mahiyyəti ilə maraqlı olmasın sizə. Bununla bağlıca də dərsimiz olacaq. Hal-hazırda burada bir link var. Üzərinə klikləndə baxın, orada linki göstərir. Bu linki silmək istəsəm, yalnız linki formatı, gəlin formatda tətbiq eləyək. Formatı saxlamaqla yalnız linki silmək istəsəm, clear clear hyperlink deməklə, aha, həmin linki oradan silə bilərəm.